Biz Ruf Akademik Training olarak Facebook'la birlikte bugün təhsil məcmu zirvəsini təşkil etdik. Mən birinci paneldə, strateji dağıtma panelində həm də moderator idim. Düşünürəm ki, həm bizim panel, həm də ümumilikdə zirvə çox yüksək səviyyədə keçdi. Spikerlər müxtəlif mövzularda öz dəyərli fikirlərini bölüşdülər. Və mən açılışın içində dediyim kimi, burada düşünürəm ki, əsas məsələ günün sonunda müxtəlif ideyaları götürüb və ideyaların üzərində düşünməklə bağlıdır. Yəni, bir günlük eventlər, bir günlük tədbirlər nələr söyləmək üçün yerlər deyil, daha çox düşünmək üçün ideyalar üçün yerlərdir. Və düşünürəm ki, biz kifayə qədər yeni və maraqlı ideyalar səsləndi bu günlərdə və sona qədər qalan düşünürəm ki, dinləyicilər çox faydalandılar. Çox sağ olun.